Hazırda İndiana ştatının paytaxtı Indianapolis şəhərindəyik və burada havanın temperaturu mənfi 24 dərəcədir. Amerikada son illərin ən soyuq qışı müşahidə olunur. Indiana ştatında digər yerlərdən fərqli olaraq quru və şaxtalı hava şəraiti hökm sürür. Baxmayaraq ki, hava günəşlidir, amma sürəti saatda 35 km-ə çatan külək çöl şəraitində dayanmağı demək olar ki, mümkünsüz edir. Bu səbəbdən də ekspertlər vacib olmadığı halda açıq havada 10 dəqiqədən artıq durmamağı, açıq havada danışmamağı və hətta dərindən nəfəs almamağı tövsiyə edir. Adi günlərdən fərqli olaraq şəhər sakinləri daha çox evlərində vaxt keçirməyə üstünlük verir. Bu səbəbdən də şəhər mərkəzində çox az insan görmək mümkündür. Havanın bu cür soyuq və şaxtalı olması ilə əlaqədar olaraq, məktəblər də daxil olmaqla bir çox qurumlar, eləcə də biznes strukturları müvəqqəti olaraq öz işini dayandırıb. Proqnozlara əsasən növbəti 2 gündə belə keçməlidir və bu bizim satışlara çox pis təsir eləyir. Əvvəlkinə nisbətən daha az müştəri qəbul edirik və gördüyünüz kimi mağazaların bəziləri də fəaliyyət müvəqqəti olaraq dayandırıblar. Amerikanın mərkəzi ştatlarında hökm sürən soyuq hava kütləsi hava nəqliyyatına da öz təsirini göstərib. Belə ki, Illinois və Minnesota ştatlarında bir çox uçuşlar artıq təxirə salınıb. Proqnozlara əsasən şimaldan gələn arktik hava kütləsi öz təsirini hələ cümə günü də göstərəcəkdir. Indianapolis şəhərindən Bayram İskəndərov, Amerikanın səsi üçün.